Son zamanlar müxtəlif kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə koronavirus əleyhinə peyvəndin vurulması ilə bağlı vətəndaşların saxta sənəd əldə etməsi barədə yayılan məlumatların yerindəcə araşdırılması və yoxlanılması adiyyəti qurumlar tərəfindən təmin olunub. Bu barədə Səyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarəetmə Birliyi birgə məlumat yayib. Bildiyiniz kimi, vaksinasiya strategiyasına uyğun olaraq ölkə ərazisində peyvəndlənmə prosesi dövlət hesabına könüllü şəkildə davam edir. Aparılan araşdırmalar zamanı Bakı şəhəri üzrə 7 və 12 nömrəli şəhər poliklinikalarında, Şəki rayon mərkəzi xəstəxanasında, Sumqayıt şəhəri üzrə 2, 3 və 5 nömrəli uşaq poliklinikalarında, 3 saylı şəhər xəstəxanasında Gəncə şəhəri üzrə 2 nömrəli şəhər poliklinikasında çalışan ümumilikdə 12 nəfər işdən kənarlaştırılıb və onların əmək müqavilələrinə xitan verilib. Bir məsələni xüsusi qeyd etmək istəyirəm ki, bununla araşdırmalar bitməyəcək, yəni araşdırmalar davam edəcək və neqativ hallara rast gəldikdə müvafiq səhiyyə qurumları lazımi tədbirlər görəcəklər.